Xəzər Universitetinin təsisçisi Hamid İsaxanlı universitetə yeni rektor təyinatı ilə bağlı sentyabrın 23-də media mərkəzində mətbuat konfransı keçirib. Xəzərin yeni rektoru New York Dövlət Universiteti Beynəlxalq Əlaqələr Fakültəsinin keçmiş dekanı John Ryder'in iştirakı ilə keçirilən mətbuat konfransında Hamid İsaxanlı bildirib ki, yaradıcılıq üçün daha çox vaxt qazanmaq istəməsi ilə rektor vəzifəsini başqa şəxsə həvalə etmək barədə qərar verib. Həm də o bildirib ki, Xəzər Universitetinin beynəlxalq aləmdə daha dərindən tanıdılmasına da yeni rektor töhfəsini verəcək. Yeni rektor John Ryder Xəzər Universiteti ilə ilk təmasının sədri olduğu Demokratiya uğrunda Universitetlər Alyansının 2 il öncə Bakıda keçirilən tədbirdə baş verdiyini və Hamid İsaxanlı ilə o zaman tanış olduğunu söyləyib. Rektor seçilməsini John Ryder özü üçün şans, yeni perspektiv kimi dəyərləndirib. Bir çox universitetlər beynəlxalq fəaliyyəti qəbul etməyərək milli çərçivədə qalıblar. Xəzər isə beynəlxalq səviyyəyə çıxmaqla Azərbaycana daha çox xidmət edəcək deyə John Ryder bildirib. Yeni rektor fəaliyyətində prioritet kimi universitetdə təhsilin keyfiyyətinin daha da artırılmasını gördüyünü də qeyd edib.